Ötən gün onlar yurdu universiteti ilə Azersun Holding'ın birgə həyata keçirdiyi əmək yarmarkası baş tutdu. Belə ki, artıq neçə ildə Azersun Holding Odlar Yurdu Universitetinin məzunlarına vakant iş yerləri təklif edir. Bu dəfəki əmək yarmarkasını keçirməkdə əsas məqsəd gənc, bacarıqlı, savadlı kadrların işlə təmin edilməsidir. İlk öncə tədbiri giriş sözü ilə universitetin rektoru Əhməd Vəliyev açdı. Məzunların universitetdən sonra həyatı ilə maraqlandıqlarını söyləyən rektor Azersun Holding'ın peşəkar insanlara göstərdiyi diqqətdən də danışdı. Universitetdə keçirilən əmək yarmarkası Azersun Holding'ın işçi ehtiyatının təmin edilməsi istiqamətində atılan bir addımdır və hər bir bacarıqlı məzunun oraya müraciət etmə imkanı var, deyən Holding'ın işə qəbul üzrə bölmə rəisi Namiq Məmmədov çıxışında istedadlı insanlara hər zaman ehtiyac olduğunu söylədi. Güman edirik ki, Odlar Yurdu Universitetinin keyfiyyətli məzunları öz bilik və bacarıqlarını nümayiş etdirərək bizim şirkətdə olan vakansiyalara, bugün mövcud olan vakansiyalara, bugün gələcəkdə ehtiyac yaranacaq bütün vakansiyalara da gələcəkdə müraciət edəcəklər, öz qabiliyyətləri, bacarıqları nəticəsində bizlərlə əməkdaşlıq edəcəklər. Qərara gəlmişik ki, müxtəlif şirkətləri universitetimizə dəvət edək və tələbələrlə bu illəri son kursda olan tələbələrlə, hansı ki 5 gündən 10 gündən sonra məzun olacaqlar, onların gələcəkdə işlə təminatından bağlı müəyyən görüşlər keçirdik. Azersun Holding şirkətlər qrupuna biz müraciət etmişik. Onların özləri də artıq neçə illərdir bizlə əlaqə yaratmışdır. Tədbirdə Azersun Holding haqqında məlumatları özündə əks etdirən filmdə nümayiş olundu. Sonda məzunlara şirkət tərəfindən gətirilən CV-lər paylandı. Onlar həmin CV-lərdə öz ixtisaslarına uyğun vakant yerləri qeyd etdilər. Məzunların Azersun Holding-də işlə təmin olunması isə onların bilik və bacarıqlarından asılıdır. Odlar Yurdu Universitetinin məzunu kimi çox sevindirici haldır ki, bugün Azersun şirkətinin işçilərə tələb olaraq əmək yarmarkasının yaradılması bu əslində Azərbaycan gəncinə verilən dəyərdir. Şəbnəm Vaqif qızı, Gülnar Əliyeva, Ziyad Tağıyev, Bizim Səhər üçün. Bayaqdan var dövlətdən danışırıq. Burada maraqlı bir məlumat var. Deyir, özünü milyonçu kimi təqdim edən bir evsiz tanışlıqla 100 min dollar pul əldə edibdir.